Və o nəzir qutuları məsələsinə bağlı fikirləriniz necə idi, indi necədir? Elə indi də əvvəlki kimi idi. O zaman da nəzir qutuları bilirsiniz, o yığılıb toplanmalı. İraqın naziri bir dəfə belə gəlmişdi bizə. Təxminən 2002-ci ildə idi. O da gəldi bizə, ortaq söhbət elədi Dövlət Komitəsində, şeyhlə bir yerdə gəlmişdilər. Orada mən ona sual verdim ki, siz bu nəzirləri necə nizamlayırsınız, tənzimləyirsiniz? O danışdı nəzirləri necə nizamlı, təmsilləyirik. Yəni, onlar nəzirləri yığırlar, onlar hamısını bir dənə komissiya onları toplayır, sayır, hesabını götürür, hansı yerlərə xərc olunacaq onları göstərirlər və o nəzir pullarından o idarənin özünə heç nə qalmır. Tam şəffaf şəkildə nəzirlər xərclənir. Bizdə heç bir şəffaflıq yox idi. Nəzirlər yığılırdı, deyək ki, gətirilirdi. Bir heybət məscidindən yığılan nəzirlər hər gün gətirilirdi. Çünki o qoyulan... Bəli, dolurdu. Qarabqa dolurdu, onu gətirməmə mümkün deyildi. Hətta biz bilirdik o zaman, deyirdik ki, bu nəzirlər qutusunu hansı Jiqulidə, avtomatda oturan kimlə bir yerdə gəlirdi. Yəni, bunların hamısını biz bilirdik. Amma qarşısında Allah mümkün olmurdu. Çünki təkcə şeyh deyildir, şeyhdən ələvə yüksək səviyyəli insanlar da o nəzir qutusunda gözləri vardı və əlləri vardı. Bunları paylaşdırırdılar onu. Şeyh sadəcə olaraq orada əsas rolu şeyh oynayır. Amma şeyh təkcə o nəzir qutularından gələn bunlar hamısı şeyh yemir.